Əhsən, min əhsən. Şüvələn instrumental ansamblına Rasim Rafiqoğlunun rəhbərliyi ilə bu gözəl instrumental ansamblına təşəkkürümü bildirirəm. Xoş gəlib, səfa gətirmişsiniz. Xoş gördük sizi, əziz tamaşaçılar. ATV telekanalında yeni mövsümdə, yeni studiyadan proqramımız canlı olaraq yayımlanır və mən əminəm ki, keçən mövsümdə olduğu kimi elə bu mövsümdə də qonaqlarımızla, onların sözü ilə, söhbəti ilə, gözəl ifaları ilə, maraqlı mövzularımızla yenə də gündən günə maraq dairəsində, diqqət mərkəzində olacaq. Bugün çox maraqlı bir mövzuya müraciət etmişik. Əslində, hər yenilik bir tənqidlə qarşılanır. Təbii ki, bugün proqramımıza təşrif buyuran qonaqlar da həyatlarında yeniliyə, ilkliyə imza atıblar. Elə öz dillərindən o yenilikləri eşitmiş olacaq. Beləliklə, gündən günə yeni mövsümdə başladı! Proqramımızın ilk qonağı, yəni bu mövsümdə, mən fikir vermişəm, adətən elə insanlar var ki, onların dilindən səslənən ifadələr, xeyr duası, əlinin, ayağının yüngül olması, ağır olması kimin üçünsə, hardasa nələrəsə dəlalət eləyir. İndi elə bir xanımı dəvət eləyəcəm ki, onun energetikası, onun enerjisi, onun sözü, söhbəti, çılğınlığı, hərarəti, emosiyası bugünkü proqramımızda elə bir rəngarənglik yaşadacaq ki, sanki bir anlıq gözünüzün qarşısında göy qurşağı canlanacaq. Elə ATV telekanalının əməkdaşı, həm aktrisa, həm peşəkar radio, həm də televiziya aparıcısı, elə həyatda da mətanətdə olan mətanət Əliverdiyeva. Bu fırlanmada yenilik oldu. Hoş gəlmişsiniz, Mətanət xanım. Əslində, DJ-lər yəqin ki, belə deyək də, hazırlaşıblar. Ekstront, ekstront, inanın. Hər dəfə də belə olur. İstər serialda, istər pavilyonda, verilişdə proqramlarda. Hoş gəlmişsiniz. Təbrik edirəm. Əvvəla, hamını təbrik edirəm yeni mövsüm televiziya tamaşaçılarının və əlbəttə səni, Əkbər. Çox sağ olun. Studiyan çox gözəldir. Çox sağ olun. Sənin ürəyin necə genişdirsə, studiyanda bax, belə olmalıydı. Çox sağ olun, minnətdaram. Çox sağ olun. Mətanət xanım, səfa gətirmişsiniz. Ax çiçəyimdən bu çiçəklər sizi düşündü. Ay, nə gözəl. Pandemiya ilə bağlı. Özüm götürərəm, sən niyə zəhmət çəkirsən ki? Bu mənimdir, hə? Təşəkkür edirəm. Çiçəklər qədər hər zaman ətirli təravətdə olasınız. Buyurun, Mətanət xanım, əyləşin. Əyləşdim. Mətanət xanım, mən fikir verdim. Hətta bir neçə il bundan əvvəl mən ATV telekanalına qədəm qoyanda ki, mənə ondan sonra proqramı həvalə olundu. Yusuf mənim də salam deyirəm ekranlar vasitəsilə. Siz ilk qonağım oldunuz. Və sanki efir mənim üçün düşərli oldu. Bəs özünüz üçün əliniz, ayağınız özünüzə düşərlidir yoxsa yox? Gəl o sizi bizi qoyaq kənara. Rəsmi mən danışmayaq. Belə danışa bilmirəm. Dedim sonra məndə qəbahat görərləri. Adam qaynanası ilə sizdə bizdə danışmaz Alik. Bizim aha aramızda pərdə var. Yox, siz olanda biraz uzaqlaşıram. Yaxşı, sizin görə razılığınızdan mən sizə sən deyəcəm. Buyurun, Mətanət xanım. Deməli sən də. Bəli. Ümumiyyətlə, elə bir ki, nəsə bir uzaq görənliyim var idi, nədirsə, mən həmişə hiss edirəm ki, hansı verilişi sənə həvalə edirlərsə, Əkbər, və mən düşünürəm ki, o verilişi sən özünküləşdirirsən. Mənə gəlir ki, sənə iqtisadi xəbərlər də versən. Elə onu aparacaqsa, elə bil ki, illərin iqtisadçısısan. Çox sağ ol, yəni, o auraya tez düşürsən. Əqli cəhətindən, intellektual cəhətindən, dünya görüşündən. Mən sənə təbrik edirəm. Çünki belə insanlar çox azdır. Çox sağ ol, minnətdaram. Və aktyor kimi mükəmməlsən. Tərəf müqabili kimi mükəmməlsən.
Mükemmel. Başka teşekkürler. Çok sağ ol. Minnettarım Ethanet. Mən o hoş sözleri sənə də ünvanlayıram. Çünki həqiqətən də qarşında kim varsa onun energetikası, onun aurası hiss olunur. O belə çəhraya aura deyirlər. Bax o səndə var. İnsan var, sənin o yanından belə laqeyd keçə bilməz. Əlin ayağın yüngül olması. Özünə düşərlidir yoxsa yox? Valla mən əlimin ayağımın özümə düşərli olub olmasını yoxlamamışam. Hı-hı. Amma mənə deyirlər tanışlar, bilişlər ki, çox düşərlidir. Sən nə eləyirsənsə, məsəl üçün kimin evinə gedirəmsə, hansısa bir işin dalınca gedəcəklərsə, deyirlər mütləq şəkildə alınır. Nə yaxşı. Hətta taksiyə minəndə, taksi sürücüsünə pul verəndə, bir neçə gündən sonra həmin taksi sürücüsü görəndə mənə deyir ki, Mətanət xanım deyir, gəlin aparım sizi. Yox, mən deyirəm, istəmirəm. Valla deyir, siz minib düşəndən sonra o qədər deyir, mənim müştərim olur. Dedim, yəqin ki, əlim ayağım düşür. Bilirsiniz, insan gərək qəlbi təmiz olsun. Bəli, əsəlam. Bəli, bəli, əla. Mən... Vurğu da gəldi, xüsusi vurğu gəldi. Növbəti qonağımızı dəvət edeyim. O da bizim musiqi camiyəmizdə öz ifasıyla, səsləndirdiyi ifalarıyla, muhamlarımızla hər zaman diqqət mərkəzində olub, seviləndi, yaşlılar arasında seçilir, fərqlənir. Azərbaycanımızın əməkdar artisti İlkin Əhmədov proqramımızın qonağıdır. Təşəkkürlər. Hoş gəldin İlkin. Səfa gətirdin görməyimizə səni sağ. Buyur, buyur, əyləş əzizim. Yeni mövsümündə mübarək olsun. Salamlayıram Əkbər. Sənin bütün o tamaşaçılar, bu verilişinin tamaşaçıları ki var, səbirsizliklə gözləyirdilər yeni mövsümü. O tamaşaçıları, musiqiçilərimizi və əlbəttə ki bizim hamımızın sevimimiz, əzizimiz Mətanət xanımı. Düşərli olsun mənim əzizim. Doğrudan da Mətanət xanım bayaqları öncə çox gözəl qeyd elədi ki, sənin o dəyərli çöhrən ki var, o işin ki var, zəhmətin ki var, ona doğrudan da belə böyük bir məkan yaraşırdı, lazım idi. Uğurlu düşərli olsun inşallah. Çox sağ olun və təbii ki, bu şəraiti yaratdığına görə, mənə belə dəstək olduğuna görə, qayğı göstərdiklərinə görə mən ATV telekanalının rəhbəri Azər müəllimə təşəkkür edirəm, minnətdarlığımı bilirəm. Çox sağ olun. Təşəkkürümü bilirəm. Var olun. Hamımızın arxasında dayanır. Çox çalışacağım ki, bundan sonra da etimadı doğruldum. Hə, bir qonağımızı da indi dəvət edirəm. Anonslardan görmüsünüz yəqin ki, əziz tamaşaçılar. O harda varsa, orada bayram əhval-ruhiyyəsi var. Şən ovqat var, yüksək əhval-ruhiyyə var və ən başlıcası mən o sözü sizə də şamil edirəm. Olduğu kimi görünür. Ay, hansısa bir vəziyyətdə sözün məcrasını başqa istiqamətə yönəltsin, sözdən yayınsın, yox. Neçə illərdir səhnədədir, sevilir, arzu olunan sənətkarımızdır, dəvət edin də. Və gözəlliyi ilə də ki, maşallah olsun, zövq oxşuyur. Sevinc dolu sözləri, şirindir nəğmələri. Bizə qonaq gəlibdi, xalq artisti. Nasperi, Nasperi xanım Dostəliyeva. Solmasın mı ya? Sen ye.
solanda narı çiçekler. Azərbaycanımızın xalq artisti Nasferi xanım Dostəliyeva. Hoş gəlir, səfa gətirmişsiniz, gülməyinizə çox çox şadıq. Nasferi xanım, mən istəmirəm sözünüz yarımçıq qalsın. Sizin sözünüz yerə düşəndəcə düşmənin belidir olsun. Ona görə biz reklamlara ayrılaq. Belə təfərrüatı ilə, xırdalığı ilə, bəhbəhlə tamaşaçılarımızı salamlayıb, ürəyinizdən keçənləri ünvanlayasınız. Başınız gülləri üstə. Yeri gəlmişkən, bu güllərdən də biri sizindir. Təqdim olunur sizə. Yəqin ki, ax çiçəyimdir, sağ olsun. Bəli, hər zaman ətirli olasınız çiçəklər qədər. Ax çiçəyim hər zaman aktivdir. Reklamlar, əziz tamaşaçılar, reklamlardan sonra bərabərik. Rasim Rafiq oğlunun rəhbərliyi ilə Şüvələn İnstrumental Ansamblına təşəkkürümüzü bildiririk. Hə, reklamlardan əvvəl əzizimiz, sevimlimiz, sevilən sənətkarımız Nasferi xanımın ifası ilə təşrif buyurdu. Amma səsini eşidə bilmədi. Salamlayın tamaşaçılarımızı. Böyük məlumiyyətlə. Tamaşaçılarımızı əlbəttə ki, salamlayıram səmimi qəlbdən. Allahdan arzu edirəm ki, tezlikcə bax bu xəstəlik, ümumiyyətlə xoşa gəlməyən hər nə varsa tezlikcə uzaqlaşsın. Amin. Xalqımızın üzü gülsün inşallah. Və bu gözəl musiqili verilişlərimizin amma səviyyəsi gözəl olsun və çox olsun. Mən bunu
bunu arzu edirəm. Əlbəttə ki, qonaqlarımızı, əzizlərimi salamlayıram, ilkini salamlayıram. Canımız çox sevdiyimiz, mətanətimizi salamlayıram. İnstrumentalistlərimizi salamlayıram. Nə yaxşı, canlı musiqi var, çox gözəl. Və eyni zamanda mən sənin bu yeni dizaynda, yeni quruluşda sənin verilişini bir daha təbrik edirəm. Çox sağ olun, Nastar xanım. Uzun ömürlü olsun. İnşallah həmişəki kimi keyfiyyətli musiqi, gözəl sənətkarlar, hər kəs səni sevir. Yəni, ümumiyyətlə şov məkanında, musiqi dünyasında Əkbəri sevməyən yoxdur. Çox sağ olun, və mən düşünürəm ki, sənin təklifinə bütün sənətkarlar böyük məmnuniyyətlə gələcək. Doğru. Təbrik edirəm bir daha. Tamaşaçılarımızı öpürəm, bağırma basıram, sizləri öpürəm. Gününüz xoş, ömrünüz uzun olsun. Amin. İnşallah. Amin, inşallah. Çox sağ olun, Nasibəri xanım. Doğrudan da təsirləndim. Çünki sizin kimi sənətkardan bu sözləri eşitmək çox böyük bir şərəfdir. Və mən də çalışacağım ki, bundan sonra da etimadı doğruldum. Çox sağ olun, xoş gəlmişsiniz. Hər biriniz və daha bir qonağımız var. O da sözə bağlı bir insandır. Sözün çəkisinə, sözün dəyərinə qiymət verən insandır. Sözü ölçüb biçən, sözü sözdən seçən bir insandır. Meyxana ustadı Vüqar Əbdülov proqramımızın qonağıdır. Xoş gəlmişsən Vüqar. Sabahınız xeyir olsun. Görməyimizə çox-çox sağ olun. Artıq alışmışıq bu sosial məsafəyə, görürsünüz. Valla. Kim gəlir, sakitcə gecəyir. Öyrəncəlik. Vüqar deyir sabahınız xeyir. Vüqar sən sabahın deyən indi başlayır, gün ortada artıq. Nahara hazırlaşırıq. Biz gec duranıq. Elə də olur. Biz biraz gec duranıq. Ona görə deyirəm sabahınız xeyir olsun, gününüz xoş olsun. Nasibəri xanım, eşidirdim siz deyənlərə qoşuluram. Əkbər, yeni mövsümünüz, yeni bu formatda. Gündən günə verilişiniz də xeyirli, mübarək, uğurlu olsun. Çox sağ olun, Vüqar. Burada gözəl dostlarımızı, sənətçi insanları, böyük sənətkarları görməkdən fəxir duyuram, ləzzət elədik, xoş gördük. Bizim dostlarımıza da salamlar olsun. Bu qədər eləlik. Təbii ki, əgər Vüqar da buradadırsa, ifalarını mütləq irəliyən dəqiqələrdə eşidəcək. İnşallah, yarın. İlki Mətanət xanım, Vüqar bəy, Nasibəri xanım, mövzumuz belədir. İlk. Efirə gəldiyiniz günü necə xatırlayırsınız? Efirin sizə bəxş elədiyi müsbət tərəfləri, mənfi tərəfləri. İndi bizim əlimizdə olan materiallara görə bir çox sənətkarlarımızın efirə çıxdıqları ilk görüntüləri var. Biz onları təqdim eləyək, sonra söhbətimizə də davam eləmiş olarıq. Buyurun, təqdim eləyin zəhmət olmasa. Nə olar? Dönür sevincimdə hər səhər Dənizə bilmirəm, çaya bilmirəm Dönür sevincimdə hər səhər axşam Dənizə bilmirəm, çaya bilmirəm Песня в каждой звонкой капли Каспия слышна В ней воспет Баку родной и древняя Генджа Нет конца у этой песни, потому что в ней Все слова идут от сердца о земле моей В шапках белоснежных горы в небо взметнулись гордо Солнце дарит молодость садам Мчатся, сверкая реки с детства влюблен навеки Азербайджан, вечно юный край Азербайджан. Saçlarına gürdüdü, benim günümü gündüzü. Mehribanını ödüdü, koy gülsünüzü.
Alkışlayaq da sənətkarlarımızı. Kövrəldin əfanət. Kövrəlməmək mümkün deyil, çünki o illərə qayıtdıq. Elə geri gəlmişkən Elmirə xanımı da salamlayırıq, Flora xanımı salamlayırıq, Polad müəllimə salamlarımızı göndəririk. Zeynəb xanımı salamlayırıq, can sağlığı diləyirik. Allah hər birinə uzun ömür versin, Allah can sağlığı versin. Nə qədər onlar yaşayırlar, biz onların yaşamı bizə hələ musiqinin, sənətin, bir daha dahiliyin hələ bizə var olmasından xəbər verir. Bəli. Xəbər verir. Bəli. Uzun ömür, can sağlığı arzulayıram. Dünyasını dəyişənlərə də əlbəttə ki. Allah rəhmət eləsin. Tələbə mahnısını eşitdik, dinlədik Elmirə xanımın ifasında. Yeri gəlmişkən tələbə adını qazanan bütün gənclərimizi ürəkdən təbrik edirik. Keçməyənlər, qəbul olmayanlar məyus olmasınlar. İnşallah bu yüzü günü sabahı da var. Birinciləri də təbrik edirik. Qədəmləri uğurlu olsun. Mənim oğlum da bu il məktəbə getdi. Onu da ürəkdən təbrik edirəm. Mən də Kərimim bu il hazırlığa gedib elə, hazırlığa. İnşallah. Birinci sinifə getsin. Təbrik edirik birinciləri də. Nazpəri xanım, səhnəyə, yəni efirə çıxdığınız ilk günü necə xatırlayırsınız? Oy, mənim efirə çıxdığım ilk gün bir nə bilim, bir dəhşət, bir dəhşət. Nə barədə? Ona görə ki, uzun illər mən o efirə, necə deyələr, həsrətlə baxdım. Baxmayaraq ki, bu sənət məndə var idi. Baxmayaraq ki, mən artıq toylara gedirdim. Artıq bu sənəti mən o toylarda formalaşdırmışdım. Baxmayaraq ki, necə deyim, o toylar böyük bir imtihandır. O imtihanlardan 5 qiymətlə çıxmışdım mən. Amma ailədə icazə vermirdilər. Həsrətlə baxırdım televiziya. Oxuyanların, o qısırların öz içimdə düzəldirdim ki, elə yox, belə oxusa daha gözəl olar. Yəni, böyük bir həsrətlə, böyük bir istəklə, bir, necə deyim, quşun o qəfəsdə o necə çapalıyır, o azadlıq istəyir. O azadlığı mən istəyirdim, o azadlığı. O qəfəsin ağzını açan yox idi. Allah mənə nəsib elədi. Yəni, ilk biz Respublika sarayında gənclərin konserti idi. İndiki Heydər Əliyev sarayında. İndiki Heydər Əliyev sarayında. Onda Azərbaycan televiziyasının işçiləri, musiqi baş redaktoru, hamı əyləşmişdilər, dinləyirdilər müğənniləri. Onda mənim ifam olan kimi deyilir, bu hazır müğənnidir ki, bu tələbə deyil ki. Ondan sonra televiziyanın bütün qapıları üzümə açıldı. Bəstəkarların zəngi, müğənnilərin, şairlərin zəngi, bütün televiziyada, o vaxt əlbəttə ki, Sovetlər dövrü idi. Yəni, onda Azərbaycan Dövlət Televiziyası var idi. Heç deyim sizə ki, ictimai televiziyada yox idi hələ. Yəni, az idi, bircə kanalımız vardı, dövlət kanalımız. O kanalın bütün demək olar ki, səhərdən axşama qədər kanalın bütün verilişləri qapılarını açdı üzümə. O televiziyanın 13 il solisti oldum. Televiziya birinci dəfə çıxan kimi artıq zənglər. Heç mən bilmirdim ki, o insanlar mənim, o ev telefonumu arda mənim 100 il qala ağlıma gəlməzdi ki, o insanlar ki, mənə zəng eləyirdilər, onlar mənim telefonumu, ev telefonumu öyrənsinlər. Və o zənglər, o açılış, o günəşin çıxmağı, o bircə ifamla artıq demək olar ki... Səs-küy saldırdı və bizim evdə atam-anam ailəlikcən baxırdıq ilk görüntülərinə Nazpəri xanım və dedilər, bəh-bəh, nə gözəl xanımdır, Xema Malini, Hind aktrisasına bənzətmişlər sizi, o gözəliyi indiyə qədər də qorunma saxlamağa müvəffəq olmuşsunuz. Nazpəri xanım deyir, 100 dəfə eşitməkdənsə bir dəfə görmək, indi bizim əlimizdə olan materiallardan bir fragmentini təqdim edək, o vaxt gəlsə həlim verilişi çox məşhur idi, o verilişdən bir fragment təqdim edirik, buyurun. Söz vermişdi, gələrəm, gəlmədi. Saf eşkimi, duyğusun, bilmədi. Biz gəlmədi, özləyir hücrəmə. Ləfalı ol, qəst etmə bu canə. Öz gəl, qəlbim, özləyir hücrəmə. Ləfalı ol, qəst etmə bu canə. Harda, harda gözüm qalır, yolda ay.
bana. Göz gel kalbim gözleyin hicranla. Vefalı ol, besletme bu canı. Nasferi Hanım'ın yalnız saçının rengi değişib. Başka hiç bəli, bəli, maşallah, maşallah. Maşallah olsun. Maşallah olsun. Her zaman sahnelerde olasınız Nasferi Hanım. Siz olan sevgi, məhəbbət, istəyi iller keçdiyicən daha da möhkəmlənib, qüvvətlənsin. Bunu arzulayıram. Mənə belə gəlir ki, indi bizim bəylərimiz gentleman olaraq təşəbbüsü Mətanət Hanım'a ötürməyimi icazə verəcəklər. Mətanət... Yox, gətik, gətik. Oturmuşam da, rahat istirahat eləyirəm. Bilirsən ki, dağdan kəsəkdən gəlirəm. Mənim yolum uzaq olur həmişə. Bir imkan verdi. Mən bildim siz nəyə işarə edirsiniz Mətanət Hanım. Yeni verişinizlə bağlı, mənim yolumla bağlı mütləq danışacaq. Mən istəyirəm biraz tamaşaçıları intizarda saxlayaq. Çünki kadrlar da var, görüntülər də var. Və mənim yolum verilişi bugün Mətanət Hanımın təqdimatında axşam saat 10 tamamda. 18.30'da. 18.30'da. 7'nin yarısı. Eşidirsiniz, 7'nin yarısı. Efirde mütləq olacaq. Baxın, izleyin və verişin ümumiyyətlə formatı, gedişatı haqqında Mətanət Hanım məlumat verəcək, amma... Ammasını qoyaq bir tərəfə, yeri gəlmişkən, mən buradan meyxana ustadımız Ağa Mirzəni salamlayıram. Ağa, çox sağ ol canımsan. Dünən mənə... Yuqar, hazırlaş tez, mənim yoluma bir dənə meyxana fikirləşəcəksən. Cəld ol. Ağa mənim üçün dünən bir gözəl... Belə deyək də, video çarx göndərdi. Özü də oturub belə. Aha. Bax, belə də. Bax, belə, belə, belə ritmdə tutur. Sağ ol, ağa, canımsan, nə bilim, təşəkkür edirəm. İlk, yəni, təbrik ağadan gəldi. Ağa, biz də salamlayırıq. Sözü heç vaxt tükənməsin. Tezilə, hazırlaş, hazırlaş. Mətanət xanım, ilk dəfə efirə çıxdığınız anları, məqamları necə xatırlayırsınız? Mən radiodan başlamışam. Mən həmişə deyirəm ki, radio mənim üçün böyük bir məktəb. Bilirsiniz ki, mən illər boyunca xəbər aparıcısı olmuşam. Və 95-ci ilin yanvar ayının 21-dən başladım fəaliyyətə. 95, yəni bu 25 ili tamam oldu. Təbrik edirik. Və sağ ol, çox sağ ol, Əkbər. Yəni, necə olar insan? 20 neçə yaşım var idi, gəlmişəm. İlk dəfə mən kompüter bilmirəm nədir, qulaqçıq nədir, amma o həyəcan və canlı 4 dəqiqə xəbər oxumaq çaşa-çaşa, aləmi qata-qata, amma... İndi kişim edə, elə belə. Elə bax, belə, elə belə, hə, düz edir. Zarafatından qalmır. Və bilirsiniz, indi aparıcı olmaq mənə elə gəlir ki, çox rahatdır. Bəziləri üçün. Bəziləri üçün, bəli. Gəlirlər, mən aparıcı olmaq istəyirəm, tıcı-pıcı-pıcı-pıcı, belə danışa-danışa efirdə bilmirlər. Dünya görüşləri dar, bilmirlər kim kimdir, bilmirlər nədir, haranın baş naziri, məsələn, xarici işlər naziri kimdir, o kimdir, bu kimdir. Bir, elə deyirlər ki, verin oxuyum, oxumağa qalsa elə qonşumuz Elmira da gələr oxuyar. Valla, üzdən oxumaq asandı. Yox, yenə də vurğular görürsən gəlin dolmur oxuyanda. Vurğular, nəfəs. İntonasiya. Mən həmişə ona görə deyirəm ki, öyrənin, öyrənin, öyrənin. Bəzənib, düzənib, çıxıb, tıcı-pıcı eləməklə xəbər aparıcısı olmur. Şəhərlərin adı var. Düz demirəm, Nasferi xanım. Rus dilində elə ifadə edirlər ki, fikirlərini. Yazıq o şəhər dağılsa yaxşıdır. Və Mətanət xanım ATV telekanalında... Canlı olaraq verilişə başlamağı ilə demək olar ki, reytingləri darmadağın etdi, özünə geniş tamaşaçı auditoriyası topladı və günün bugünündə də tələb olunan, arzu olunan aparıcılardan da, hətta Qız Atası serialında belə qaynana kürəkən, ümumiyyətlə tərəf müqabili olaraq necə tələblərə cavab verirsə, harada bizi görürlərsə, bizdən də əvvəl məsqanı soruşurlar. Bir şey vurgulamaq istəyirəm də. Yəni, xəbər təqdimatçısı ciddi bir xanım. Səsin tembri. Ciddi bir xanım birdən-birə bu şən, şov verilişi o cür aparmaq. Sözün açığı çox adam belə ağız açıq qalmışdı ki, bu mətanətdir. 180 dərəcə dəyişmişdir. İnanmırıq, yox. Mətanətin 180% dəyişməyi... Bunun özünün istedadının xəbər verirdi. Çünki xəbərləri demək, mən deyirəm də, çox ciddi, aksent olmamalıdır, danışıq təmiz olmalıdır, şəhərlərin adı, ümumiyyətlə, ağzından nə çıxırsa, təmiz ədəbi dildə gözəl olmalıdır. Yəni, buna çox diqqət edirdim.
birdenbire ATV'ye gələndə müthiş o cür veriliş aparanda dediyimiz mətanətdir bu. Çox adamda inanın ki inanmırdılar ki yox mətanətdir. Yəni bunu da başardıq. Üzr istəyirəm. İndi əgər biz musiqiyə yer ayırmasaq bir balaca qəbahət işlətmiş olacağıq. Yox, nə danışırsınız? Güclə gətirmişsiniz sizi. Belə şey olar. Gətirmişsiniz, suallar verirsən mənə. İndi durub çıxıb gedəcəm bu. Bəs nə deməliyəm? Bəs mən sual verməliyəm ki, siz danışmalısınız, Mətanət xanım. Çağırmısan məni sual verir. Əsəbləşmə, sakit ol. Əsəbləşmə, sakit ol. Deyəsən, Mətanət oxumaq istəyir. Yo. İndi onu da dedi bacarım. Hələ ki, ifa edir İlkin Əhmədov. Thank you.
Şövalen Instrumental Ensemble'a teşekkürler. Sesimize ses verdiklerine göre programımızın sponsoru Birga Çayları'dır. Aziz tamaşaçılar, Birga Çayları çok tatlıdır, lezzetlidir. Alın, dadın, əhval ruhiyeniz birə yüz yüksəlsin. Gergin olduğunuz salda, işiniz yolunda olmadığı təqdirdə Birga Çaylarından dadın görəcəksiniz. Heç işində olmamış kimi hər şey el üstü soğuşub ötüb keçəcək və bu yaxın günlərdə də istədiyiniz meyvələrin dadını Birga Çaylarından dada biləcəksiniz. Təşəkkürlər Birga Çaylarına və sözümüz havada qalmasın deyə mən istəyirəm Vüqar qardaşımızdan ilkindən də soruşum ki, efirə gəldiyiniz ilk günü necə xatırlayırsınız? İlkin məndən qabaq gəl, qoy o danışsın. Yo, mən bir başka şey icazə versəz danışım. Yəni ilklərdən gedirsə söhbət. Nasibəli xanım ətraflı danışdı. O sujetdə də göstərdiniz bayaq. Doğrudan da böyük sənətkarların efirə gəlməsi həm də o vaxtı xüsusilə kanal bir dənə idi deyə orada doğrudan da belə çox belə deyək ki ajotaj yaşanır. Ha, yəni Nasibəli xanım onu göstərdi dəhşət sözüylə ifadə elədi. Həqiqətən bir insanın Az TV kimi kanala vəsiqə alması o dövrlər üçün çox idi. Çox çətin idi. Yəni böyük sənətkarlarımız var ki, Məhəmməd Bağır Bağırzadə, məsələn, bu tipli oxuyanların çoxusu, yəni ora gəlməyə biraz çətin çəkib, amma sonra mən istəyirəm institutun ilk günlərindən danışım sizə. İcazə versəniz. Çünki orada da doğrudan ilk o efirə çıxmaq yenə deyirəm. Sonra bizim vaxtımızda biraz efirə çıxmaq nisbətən asanlaşdı. Çünki kanallar çoxaldı, artıq çox şeylərə yer verdilər. İnstituta gəlməyimi mən istəyirəm danışım ki, deməli 16 yaşında, mən bir ildə deməli məktəbə tez gedmişəm 6 yaşında. Və Maşdağa kimi yerdə, yəni kənd yerində biraz belə hamı belə bu aktyor olacaq. Mən aktyor nədir? Yəni o vaxt ümumiyyətlə meyxan. İncəsənət Üniversitesi. Hə, İncəsənət Üniversitesi. Mən də aktyor olmaq istəyirəm. Yəni daim təkid edir ki, yox, qoy geçsin prokuror olsun, biri deyir, nə bilim, falan olsun. Mən də düşmüşəm aktyorluğa. Həqiqətən də o vaxt bizim yaşadığımız mühitdə aktyor olmamışdı. Mən də amma sevgim vardı, eşkim vardı bu sənətə. Siz təsəvvür edin ki, ən böyük həyəcan, ən gözəl həyəcan onda oldu ki, bax elə bu vaxtda adımı oxudum. O divarda ki, qəbul olmuşam. İnstitutun birinci gündə girirsən içəri, efirlərdə gördüyün Şəfiqə Məmmədovanın kursuna düşürsün. Həsən Turabov, biz bir yerdə oxumuşuq. Kamal Xudavirdiyev, canım sizə deyir. Şahmar Ələkbərov, bizə dərs deyir. Fuad Poladov, dünyasını dəyişənlə Allah rəhmət et. Yəni, bunları canlı görmək. Yaşar Nuriyev, Gülşad Baxşiyeva. Bunları həməşə efirdə, ekranda görürdük. Bunları canlı görməyin bir siz necə eşqi var idi, belə həyəcanı var idi. İndi necə ki, bugün birinci kurs tələbəsi institusa gedir artıq cəmiyyətə, o həyəcandan qoşulur. Ya birinci sinifə gedən uşaq necə gedir? Bax, biz də eyni ilə eləncinə, efirdə, ekranda gördüyümüz adamlarla canlı ünsiyyətdə nənəm rəhmətli bir dəfə dedim mən ki, Ada Vüqar, sən indi Yaşarı tanıysa. Bu Yaşarı sevgi sevir axı. O vaxt Nəsibə xanımı da gördük orada. O vaxt yəni, bax, belənincinə eşq yaşamışım, o həyəcan yaşamışım. Mən ona görə istədim bu tərəfində. Yaxşı dedim, o ilkliyi də mənə də paylaşır. Çünki məni də universitetə qabiliyyət imtihanına hazırlayan nazir dostumuzdan Vüqar olub. Etüd, təmsil, şeir, mahnı. Çox sağ ol, Vüqar. Bir daha sənə təşəkkür edirəm və onu unutmaram. Və bir faktı qeyd edim ki, institutda, yəni o vaxt institutu idi, indi İncəsənət Universiteti, hansı qapıdan keçirdin? Mən meyxananı o qədər sevirdim ki, o vaxtdan. Deyirdim, ay, uşaqlar harada meyxana deyir. Bir də görürdüm ki, pah, qapını açırsan. Vüqar, Namiqi də buradan salamlayıram, Namiq məna, bir deyişmə gedir, bir deyişmə gedir. Əla idi də, yəni həyat doğrudan da orada qaynayır. Bəli, bəli. İndi bilmirəm, niyə qaynamır? Bizim xəbərimiz yoxdur, ola bilir ki, qaynayır. İlkin, qısa olaraq, əzizim, sən də gəlişindən danış, sonra qonşudan dala qalma məsələsinə görə mən də lab 14-15 stil vaxtlarında televiziyada olan görüntülərimi sizlə təqdim edeyim. Görsünlər də. Hə, mütləq. Buyur, ilkin. Məndə çox elə uzun müddət deyil, yəni. Çox uzağa getmir mənim ilk televiziya gəlişim və səhniyə çıxışım. 2005-ci ildə profesional səhniyə gəldim. Elə birbaşa da, belə deyək də, profesional ifaçıların, sənətçilərin qarşısında bizim müsabiqə
qonşu kanalların birində canlandı. Haradasa 15-16 ilə təsadüf eləyir. 15-16 il. Amma o görüntüləri heç yəni çox yerdə mən görə bilmirəm. Çox təəssüflər olsun ki. Hə, çox təəssüflər olsun ki, görə bilmirəm. Nə bilim nə məsələ oldusa o yığışdırıldı çıxdı aradan, amma çox darıxırıq o görüntülərdə. Kimdə varsa xahiş edirik o materialları bizə çatdırın. İndi mən xahiş edəcəm ilk görüntülərim təqdim olunsun. Buyurun. Heydər baba igid əmək itirməz. Ömür keçər, əfsus bərə bitirməz. Namərd olan ömrü başa yetirməz. Biz də valla unutmarıq sizləri. Görəməsək, halal edin bizləri. Unudulmaz Rübaba xanımdan sonra bu mahnını oxumaq, xoşa gəlmək nəsə asan iş deyil. Amma 15 yaşlı Əkbər Əliyev tamaşaçılarımıza nə isə xoşlatmaq, nə isə inandırmaq istəyir. Beləliklə çıxış eləyir Əkbər Əliyev. Heydər baba ildırımlar çaxanda Heydər baba ildırımlar çaxanda Selasular şaqqılı dayı baxanda Selasular şaqqılı dayı baxanda Qızlar ona səhv bağlayıb baxanda Qızlar ona səhv bağlayıb baxanda Salam olsun şövkətizə elizə Mənim də bir adım gəlsin dilizə Salam olsun şövkətizə elizə Mənim də bir adım gəlsin dilizə Çox sağ olun alqışlara görə. Əslində, indi Nasfərə xanım mənə deyir, bəs niyə oxumadın? Valla, mənim taleyim elə gətirdi ki, belə alındı. Mən İncəsənət Universitetində dram teatr, kino aktorluğu fakültəsinə daxil oldum və Cənnət xanım Səlimova aktorluğun sirlərini mənə aşılamaqla məni ofsunladı və tamam mənim istiqamətim dəyişdi. Amma o oxuma, o ifaçılıq yenə də mənim ürəyimdə, ruhumdadır da. Çox, o balaca 15 yaşında. Maşallah, ha. ATV Seri kanalında gündən günə proqramı davam edir, əziz tamaşaçılar. Deyirəm, söhbətimiz şirin, qonaqlarımız sevimli. Danış ki, danışasan söhbətdən əgər biz doymaq bilmiriksə və mən əminəm ki, ekran qarşısında əyləşən tamaşaçılarımıza bu müsbət enerjini, bu hərarəti ekranlar vasitəsilə sizə ötürməyə müvəffəq ola bilirik. Tək ki, bizim sözümüzə elə reklamlar kəssin. Amma indi növbə Vüqar Əbdülovundur. Oxuyur, nə oxuyur. Bizə isə dinləmək qalacaq. Buyur əzizim. İfa səslənsin. Gecələri par-par yanır gür ışıqla Təsəvvür etmək olmur danışıqla Cazibədar füsünkar yaraşıqla Üstünə cənnət demeyim neyniyim Axı səni mən çox sevirəm can Bakı Axı səni mən çox sevirəm can Bakı Bakıda görülmüş işlərin hər birin Yüz illər nişanı bir beybət pirin Əsaslı bərpada gözəl təmirin Tarixə hörmət demeyim neyniyim Doğma müqəddəs əziz ünvan Bakı Axı səni mən çox sevirəm can Bakı Boyunca hörülən hörgülər Hərəkət üçün yol ötürücü körpülər Bu inşa hansı qiymətlə ölçülər Bax buna ziynət demeyim neyniyim Olur görənlər sənə heyran Bakı Axı səni mən çox sevirəm can Bakı Müzik
Gəl şəhər tarixi yaddaşı kimi Qız qalası qızıl üzüyün qaşı kimi Altı qara qızıl üzü göz yaşı kimi Xəzərinə sərvət demeyim neyniyim Hər tərəfi park və xiyaban Bakı Axı səni mən çox sevirəm can Bakı Canımızsan bizim, mənzilimiz ünvanımızsan bizim Adsanımızsan, şanımızsan bizim Mən buna hörmət demeyim, neyniyim Adım düşüb dillərə dastan Bakı Axı səni mən çox sevirəm can Bakı Xalqa bu dövlətə, inkişafımızda olan sürətə, bəhrəsin verən bu böyük zəhmətə, müvəffəqiyyət demeyim, neyniyim, canım gözüm sən sənə qurban Bakı, axı səni mən çox sevirəm can Bakı. Sen sana kurban Bakı Çok sağ ol Vüqar, minnettarıq. Profesyonallar kimi ayaq elədir. Yok, ayağı Hacı Nazım mənə kömək eləyib, sağ olsun dostum Hacı Nazım, bəstəkar. Ama yolu koydum, mən üstündən çıxdım, getdim hemen. Həm köhnə Bakımızın, həm müasir Bakımızın görüntüləri gözümüzün qarşısında canlandı. Sən ümumiyyətlə ifalarında elə müasirliyə, aktuallığa müraciət edirsən ki, Vüqar, o ifalardan yan keçmə yolmur Meyxalada. Çok sağ ol, teşekkür ederim sənə. Mətanət xanım, can. Biraz əvvəl canın bibala, canına can, canın cənnətə. Biraz əvvəl mənim yolumdan söhbət açdıq. Mən istəyirəm indi təfərrüatı ilə, xırdalığı ilə bu məqama gələk. Əslində mənim yolum deyəndə insanın təsəvvüründə elə bir hal oyanır ki, sanki bu neçə il ərzində Mətanət xanımın yaradıcılığında topladığı o bütün toplam bu verilişdə öz əksini tapacaq. Yox, mənə belə təsir bağışlayır. Yox, mənim yolum nədir? Yəni təbiətcə mən çox çılğın bir insanam. Yəni indi burdayam, bir də görürsünüz ki, dağın başındayam. Ağacın nə bilim harası dayab. Hətta bu deyirlər dağında. Ki, ora bu dağında. Çətindir, ora çıxma. Deyirəm, yox, mənim üçün çətin heç nə ola bilməz. Görüntülər də yəni, təqdim olunur. Yəni, görüntülər də var. İlk qonağım, yəni bugün saat 18:30-da efirə gələcək efirdə, yəni bu verilişdə ilk qonağım İslam oldu. İstedadlı insan. İslam ümumiyyətlə bilmirdi ki, nə ilə qarşılaşacaq. Mən özüm də bilmirəm. Çünki bu yoldur. Yolda hər cür hadisələrlə. Mən ssenari qurmuram ki, burdan belə olacaq. Yəni yoldur da çıxdıq. Yol yəqin ki regionlarımız. Regionlarımız da amma ümumiyyətlə bu qeyd etdim ki bu proyekt beynəlxalq bir proyektdir. Çünki yanvar ayından hələ mən planlaşdırmışdım. İndi məlum məsələdir ki bütün dünyada baş verən pandemiya ilə əlaqədar hələ ki öz bölgəmizdən başladıq. Necə deyirlər? Əvvəl içimiz, sonra çölümüz. Sonra indi inşallah sərhədlər açılacaq. Bu davam edəcək. Bu Zaqatala'dan. Amma Bakıdan başladı hadisə, Şamaxıda davam etdi, Şamaxıda davam etdi. Ta ki Zaqatalaya qədər çox maraqlı idi. Bu hadisələri törədənlər kimdir? Hərən öz yolu var. Bütün hadisələrin başında bütün hadisələri özüm törədirəm. Yəni, İslam özü bilmir ki, nə olacaq. Mən heç özüm də bilmirəm nə baş verəcək. Nə görürüksə, o hadisənin içində oluruq. Hər bir şey. Yəni, gələn həftə, mən indidən deyim, Əlikram Bayramovun başına nə oyunlaşdı, bu ağlamaq istəyirdi. Mən deyir, bilsəydim ki, bu verilişə gəlməzdim. Bu nədir, deyir, mən başıma oyunlaşdı. Amma sonra da belələdi,
halal olsun sənə qız. Mətanət xanım, indi siz gələcək qonaqları qorxudursunuz. Qorxuduruz, mən tərəddüd olur ki, o verişə getsək başımıza nələr gələ bilər. Qorxudursan uzun, gələn qonaqlar. Həm də öz xarakterinizi ortaya qoymuş olursunuz. Gərək deməyəydin deyir. Nasibəli xanım, hazırlaşın ha. Bax, bax, bax. Başa düşdü, başa düşdü ki, yanlışlığa yol verdim yenə. Yox, yox, yox. Yox. Əslində zövq alacaqlar. Əslində doğrudan da zövq alacaqlar. Və deyəcəklər ki, bunu da bacarırmışam. Bəsrində oxuduz. Bir başqa səbdə də yoxluyun özünüzü. Əslində insanla yola çıxmaq hələn beləm asan iş deyil. Ona görə dedim, mətanətin yolu ilə getmək çətindir. Amma maraqlıdır. Yəni, İslamın özü də təsdiq edər, dedi, mən zövq aldım. Diqqət, əziz tamaşaçılar. İnşallah tamaşaçılar. İrəliyən dəqiqələrdə biz Mətanət xanımı sözün yaxşı mənasında bəkdən boşdan çıxaracağıq. Mən bilirəm ki, Mətanət xanım istər çəkiliş meydançasında, istər verilişlərdə, pavilyonlarda, bax belə studiyada, pavilyonda heç vaxt dilema qarşısında qalmır. Onun təcrübəsi, onun səriştəsi, onun improvizasiyası və ekspront məqamlar birazdan bax bu pavilyonda, bu səhnədə ona təklif etdiyim vəziyyətdən layiqincə çıxmağına zəmin yaratmış yolu olacaq. Yolu burada göstərəcək. Burada göstərəcək. Burada öz məharətini göstərəcək. Bu Əkbərin yolu oldu. Bu nədir? Mən niyə çağırmışım bura? Yo, yo, yo. Mən yalnız deyəcəm. Siz icra edəcəksiniz. Nasibəli xanım, əzizim. Xahiş edəcəm. Ürəyinizdən keçən bir ifanı səsləndirəsiniz. Böyük məmnuniyyətlə gözəl bir mahnı ifa edərəm. Əslində, Nasibəli xanımın bütün mahnıları gözəldir. Sağ ol canım, sağ ol. Necə böldük biz dənizi
gece bölük biz denizi. Aldatmayak birbirimizi, aldatmayak birbirimizi, aldatmayak birbirimizi. Əhsən, min əhsən, təşəkkürlər, Nazpəri xanım. Maşallah. Bax, bugün səhnəmizdə bir çox müğənnilərimiz var. Sadəcə səhnəyə çıxıb, mahnını ifa edib, təzim edib səhnədən getməklə kifayətlənmiş kimi qələmə verirlər. Amma düz, mən dinəkarayım ki, Nazpəri xanım haqqında fikir söyləyim. Amma Nazpəri xanımın xanım xatınlığı, musiqiyə yanaşması, sözlərə diqqəti, musiqini öz süzgəcindən keçirməyi və onu tamaşaçıya çatdırmağı bu böyük bir anlamdan xəbər verir. Mən əminəm ki, Nazpəri xanımı dinləyən tamaşaçı, əgər konsert salonundadırsa, o evə gedənə qədər, evə çatana qədər o təəssüratdan ayrıla bilməyəcək. Bəli, bir daha təşəkkür edirik sizə, Nazpəri xanım. Bu ürəyimdən gələn sözləri idi. Təəssüratı dedin, təşəkkür edirəm, minnətdaram. Mən Norveçdə o kilisədə bizim o verdiyimiz konsertdən o yadıma düşdü. O təəssürat dedi, o dəqiqə yadıma. Bizdə adətən müğənni mahnını bitirən kimi əlbəttə ki, ürəkdən alqışlayırlar da. Yəni, həmən dəqiqə alqışlayırlar. Amma biz Kirxada o Skrut xorunun müşahiyyəti, Anna Martanın ifası və mən Bayat Şirazla daxil olmağım və Norveç xalq mahnısının ifası, mənim ora qatılmağım. İnanın, nə bilim, yəni bu materiallar var da məndə, bütün bunlar belə idi. Azərbaycan televiziyası ilə biraz yayımlandı, indi nə isə. Onda musiqi bitəndən sonra, haradasa bir 30 saniyə musiqi bitib, sakitlikdir. Mən əqiqətən çox pis oldum ki, yəni... Bu cür musiqi xoşa gəlmədi mi? Niyə alqış gəlmədi? Yəni, biz artıq alışmışıq. Musiqi ağzımızdan bitən kimi və yaxud da heç sözümüz bitməmiş, musiqinin sonu olmamış alqışlar gəlir. O təsirdən ayrıla bilməyiblər. O 30 saniyədən sonra mən hər kəsə baxırdım. Hələ düşüncələrdədirlər, hələ fikirləşirlər. Sonra bir sözüm deyəm, özünüzün gəlində. Mən alqış gözləyirəm. Sonra 30 saniyədən sonra, bir 35 saniyədən sonra dəhşətli dərəcədə o Kirxanın da səsi orada mikrofondan filandan istifadə olunmurdu. Xoruydu canlı, Anna Marta solistka, bir də mən muğamla ora müdaxil elədim. Bax, o indi sən onu dedin, mütləq yadıma düşdü, mən bunu danışıram. O aura, o abhava, o gözəllik, musiqinin o, necə deyim, hələ yaşamaqları, hələ bir 30 saniyə bunların düşüncədə olmaqları mənə dünyaları bəxş elədi ki, Nazpəri xanım, siz yenə də bizə o təəssüratı bağışladınız. Sadəcə olaraq, Norveçlərdən fərqli olaraq biz yenə də o həmən dəqiqə alqışladınız. Yox, söhbət məndən getmir. Azərbaycan musiqisi şükürlər olsun ki, yox, təqdimatdan çox şey asılıdır. Çox şey asılıdır təqdimatdan. Amma insanların o düşüncə tərzi, insanlar diqqətlə əsil musiqini diqqətlə dinləməyi və o hələ o gözəlliyi yaşamağı, bunların məni valih elədi. Əsil meloman olublar. İlkin, əzizim, çox sağ olun. Sağ olun, canım. O xatirələri yada sağlığınıza görə, Nazpəri xanım. Sağ olun, canım. İlkin, əzizim, adətən deyirlər ki, əgər muğam ifaçısısansa, mütləq sən hansısa bir mahnını ifa eləyəndə o mahnının zili olmalıdır. Sən o zillərdə səsini nümayiş etdirməlisən. Necə baxırsan bu məsələyə? Yox, mahnı... Yəni, elə mahnı seçməlisən ki, səsinin zil olduğunu o mahnıda göstərəsən. Mahnıda mən deyərdim ki, mən razılaşmıram. Yox. Çünki mahnı ifaçılıq elə bir ifaçılıqdır ki, mahnının elə profesional yaxşı oxuyacaqsansa, o mahnıda sənin bütün istedadın görsənəcək, xırdalığın görsənəcək. Səs göstərmək üçün əlbəttə ki, muğamlarımız var. Bütün pərdələri gəzən muğamlarımız var, çağırgahı var, Bakırazı var. Belə məcburdur ki, mahnının içində göstərəsən səsi, qışqırasan, nə bilim, özü öldürəsən. Mən bunun şəxsən əleyhinəyəm, amma əlbəttə ki, bizim pedagoqa əyləşib burada. İllərin pedagoqu, əlbəttə ki, Nazpəri xanım daha gözlərin yaxşısını bilir. Mən şəxsən, yəni özümün yanaşmamdır bu ki, mahnı ifaçılığında qışqırıb haray salmaq. Hansısa bir mahnılar var ki, belə deyək də, təsniflər və yaxud da xalq mahnıları ki, var. Orada muğam eləyib, muğamda göstərmək olar səsi.
Amma mahnının içində mən şəxsən onun əleyhinəyəm ki, mahnının içində hansısa bir bəlkə mütləq, yəni mütləq olmalıdır. Muğam özün göstərir. Bir də muğamı bilən müğənni bütün mahnıları çox sərbəst oxuyacaq. Çox. Bu bir. İkinci bir tərəfdən o müğənni ağzını açanda artıq onun nəfəsi bəlli olur. İstər muğam oxusun, istər musiqi, istər bir mahnı ifaçısı olsun, istər sadəcə bir improvizə eləsin. O nəfəs artıq özünü göstərir ki, qadir olduğu bəlli olur. Bu nəfəs keyfiyyətlidir yoxsa? Amma muğam bilmək, musiqini bütünlüklə dərk eləmək deməkdir. Muğam bilən müğənni heç bir musiqinin qabağında aciz deyil. Mən niyə görə bunu dedim? Adətən mahnı pəstdən ola bilər ki, zildə nəqarət olmasın. Amma mahnının sonuna yaxın bir də görürsən, bir oktava elə zildən oxuyurlar ki, bir mən bunu da bacarıram. Mətanət xanım, biraz əvvəl mən vurguladım ki, sizin məharətinizin şahidi olmaq istəyəcəyik. Diqqət, diqqət. Deməli, nə baş verəcək, əziz tamaşaçılar? Bilirik ki, aparıcılıq hələm-bələm asan iş deyil. Diqqətdən, mən əvvəcə sadalıyım mərhələ-bə-mərhələ, sonra siz nümayiş etdirəcək məqamlara gələk. Var konfransiye, yeri gəlmişkən Dövlət Filarmoniyasında 6 il mən də konfransiye işləmişəm. Var konfransiye, var idi diktor, radio aparıcısı, radio DJ-i, hava haqqında məlumatı təqdim edən aparıcı var və adi aparıcı. Mən indi xahiş edəcəm, ekspromt olaraq, Mətanət xanım, bax, indi konfransiyasız, Müslüm Maqamayev adına Azərbaycan Dövlət Filarmoniyasında səhniyə çıxırsınız, hansısa konserti elan edirsiniz və mən sadaladıqca siz onu xahiş edəcəm, nümayiş etdirəsiniz. Diktor, radio aparıcısı, DJ, buyurun. Bəs öz verilişinizdə, zarafat-zarafatda qonaqları bəkdən boşdan çıxardanda bilmirdiniz ki, ya, onlar nələr çəkirlər. Mənə yox. Alika, xahiş edirəm. Buyurun, diqqət. Konsertdə təqdimatdır. Bəli, aparıcı olaraq, konferensiya olaraq indi təqdimatdır. Aparıcı konsertin təqdimatı fərqlidir, ya. Var simfonik orkestr, var. Anladım. Bəli, buyurun. Anladım. Daha rəsmə. Diqqət. Hansı kameraya baxım, çox xahiş edirəm. Sizə mi baxalım? Strop gəlsin musiqiçilərimizdən bir əhval ruhiyyəni yüksəldəcək. Tonlar, qarmoniyalar səslənsin. Bircə saniyə. Mətanət xanım yenə də öz ampuasında dəziz tamaşaçılar. Musiqiçilərimizin qulağına nəsə pıçıldıyır. Və o belə zənn edir ki, musiqinin ahəngi konfransiya olaraq ona kömək etmiş olacaq. Olsun, tək ki bizim təklif etmiş vəziyyətimizi doğrultsun. Başlayın. Getdik. Eşidirsiniz yəqin ki bunu. Beləliklə, bugün biz elə bu yaxınlarda Milli Musiqi günündə Azərbaycanın belə deyək də əfsanəsi, dahisi, bəstəkarlar bəstəkarı Üzeyir bəy Hacıbəylinin doğum gününü qeyd etdik. Əsərlər müxtəlifdir. Üzeyir bəyin Araz Barısı, hansı ki hal-hazırda işidirsiniz. Üzeyir bəyin Leyli Məcnunu, Üzeyir bəyin sadalanmaqla bitməyən əsərləri. Bax, bugün biz öz konsertimizi məhz Üzeyir bəyin əsərlərinə həsr edəcəyik. Bravo! Bravo, kifayətdir. Bravo, təşəkkürlər. İndi əyləşin, zəhmət olmasa, Mətanət xanım. Əlinizdə elə qovluq ola bilər. Qovluq ola bilər. Yox, onu o birazdan. İndi diktor olaraq sanki Azərbaycan televiziyasında hansısa proqramların saatını, vaxtını. Bəli, buyurun. Niyə ki, elə öz kanalımızda? Buyurun. Mən o ötən illərə qayıtmaq istədim. O vaxtı? Bəli, buyurun. O vaxt olsun da. Buyurun, Olaq, belə otururdular. Baxırdım, mən salamlayıram buradan Roza xanımı, Şərqiyə xanımı, canım sizə desin, Gülşən xanımı, Həqiqət xanımı, Tamilla xanımı. Ay, gözəl insanlar idi. Getdik beləliklə. Salam, sabahınız xeyir. Siz Dövlət Televiziyasında proqramı dinləyirsiniz. Bugün nələr olacaq? Saat 8 tamamda xəbərlər, 9-da gimnastika. İdmanla məşğul olmaq istəyənlər mütləq baxsın. Saat 11-də televiziya məlumat bürosu. Saat 12-də xəbərlər.
Saat 1 tamamda günortanız xeyir. Musiqili veriliş. Bravo! O verilişlerin adını necə yadında saxlamışsan? Və son olaraq Mətanət xanım radioda DJ. Gözləmədim, muğam axşam gəlir. DJ. Aha, buyurun. Bu artıq mənim öz işimdir. Ritmik bir musiqi səsləndirir. Getdik. Nəsə bir şey. Bu da pultdur. 106.3-də DJ Mətanət Əliverdiyeva. Mən radioda da hərəkət edirdim, heç kim görmür mənim. Ay, belə hər vaxtınız xeyir, gününüz uğurlu olsun, əziz dinləyicilər. Hal-hazırda siz 106.3-dəsiniz. Azad Azərbaycanın gözəl dinləyiciləri və 106.3 nə deməkdir? Milli musiqi deməkdir. Milli musiqimizi, zövqünüzü elə 106.3 ilə kökləyin. İlk ifamız gələcək kimdən? Nasbəri xanımdan. Nazlı, duzlu. O qədər xəbərlərim var ki, Nasbəri xanımdan ta ki başlanğıcdan bitənə qədər. Odur ki, yaxın bu yarım saat ərzində bizi dinləyin 106.3-dəsiniz və başlayaq Nasbəri xanımın ifası ilə. Getdik! Bravo! Şahanə, necə deyərlər, müstəşəm, təşəkkürlər, çox gözəl, çox gözəl, Mətanət xanım, minnətdarlığımı bildirirəm sizə, mən bilirdim ki, siz dilema qarşısında qalmayacaqsınız, heç bəri başdan Mətanət xanımın qulağına da pıçılmadım ki, belə bir hal baş verə bilər, hazır olun, əla, çox gözəl, alqışlayırıq sizi, görünməmiş. Bu situasiyadan çıxır. Hər bir halda. Özü əla, navışım olmuyor, yəni elə belə yox. İllər öz sözünü deyir, alqışlayırıq sizi. Vüqar, əzizim. Bəli. Məhəmməd Füzulinin çox gözəl bir beyti var, sətirləri var. Deyir, gözəl yaranmışdı söz əzəl başdan, düzlükdür ondakı hüsnü artıran. Düzlüklə artmışdı sözün qiyməti, düzlükdür hər şeyin ilk məziyyəti. Mən bilirəm ki, bizdən fərqli olaraq sən daha çox sözə bağlı insansan. Sözün çəkisinə dəyər verən insansan və ətrafdan, kənardan eşitdiyin söz ola bilməz ki, səni yerindən oynatmasın. Bu məqamda ətrafa olan münasibətin necə olur, necə yanaşırsan? Belə deyək ki, bax, indi gördünüz ki, öz işinin ustası, məsələn, Mətanət xanım hal-hazırda fakt göstərdi bir neçə fərqli-fərqli, yəni hətta kanalların, dalğaların və aparıcıların tərz olaraq göstərdi. Mən də düşdüyüm vəziyyətdə, ümumiyyətlə, mənə təqdim olunan vəziyyətdə, gördüyüm vəziyyətdə həmən şeyi sözlə ifadə edə bilirəm, sözlə şəklini çəkə bilirəm. Bax, sıralı günlərdə bizim elə Hacı Nazım dostumuz, burada salamlayıram. Gəldi ki, bir uşaq var, bayraq mahnısı oxumaq istəyir, amma bir qeyri-adi. Qeyri-adi bir bayraq mahnısı olsun, yəni uşağın dilindən olsun. Mən baxdım ki, məsələn, bu tapşırıqımdır da mənim. Bax, siz indi tapşırıq verdiniz. Bəli, təklif olunmuş. Bu tapşırıq verdiniz. Mən fikirləşdim ki, ay, valla, uşaq üçün nə yazaq, uşağı necə eləyək? Dəqiq yadımda deyil, təxminən belə bir şey yazdım ki, qırmızı donda, əynində qırmızı don geyinən qız, əlində ağ rəngdə aypara ulduz, yaşıl otların üstünə çıxdı, heyrətlə o mavi səmaya baxdı. Bəh, nə gözəl. Bax, belə bir şey elədim. Sonra əlimdə fırçam var, qarşımda lövhə düşündüm, bu gözəl uşağı çəkim. Yəni, o mənzərəyə baxdıqca özün də bilmədən bayrağı çəkdim. Belə bir şey yarandı. Yəni, bu uşağın dilindən, məsələn, yazılma. Amma bayrağın möhtəşəmliyi üçün, məsələn, dursa, hansısa bir tutalım, hərbi orkestr üçün gərək hərbi ruhlu başqa mahnı yazasın. Yəni, verilən vəziyyətə görə, bax, biz də elə davrana bilirik. Əhsən, o İlham Pərin heç vaxt səni tərk eləməsin, mən bunu arzulayıram. İlkin, yenə də sənin ifanı işitmiş olacaq. Buyur, növbə sənindir. We'll be right back.
ölmek istemirdim. Öldürecek bu kız beni, öldürecek bu kız beni. Döndü gülüm butasına, salı beşgin hatasına. Haber verin atasına, öldürecek bu kız beni. Haber verin atasına, öldürecek bu kız beni. Kesipler o ya.
yazık çınar da yoktu. Ne günler idi, ne vaklar idi, nece şirin nece de sevimli çağlar idi. İstili var idi, doğmalı var idi, bir de şahidim sevgime. Akşamlar tavayla tun kovurardın, otumun tadından hiç arda yoktu. Akşamlar çıta çıta tun kovurardın, otumun tadından hiç arda yoktu. Ne o vakit bu şehirde kenar var idi, ne bu asfalt ne mol bazar var idi. Sanki bir metiş bir mugar var idi, indi sen de yoksan bu gar. Şahidlik sevgime köhne var. Halal olsun. Halal olsun. Teşekkürler. Çok çok teşekkürler Yugar. Sen bizi çok çok keçmişe apardın. Uşaqlıq illərimizə apardın. Ama deyirlər illər biri-birinə əvəz edəcəm. Üstündən bir neçə müddət vaxt keçəndən sonra sən o illərin də xiffətini çəkmiş olacaqsan. Ama 2020-ci ilin xiffətini heç vaxt heç kim çəkməyəcək. Biz səni necə qarşılamışdıq? Ay 2020. Ateş fəşanla, bəhbəhlə, sevinclə. Nə oldu? Qarşılığı buydu. Yolka durmuşdu. Evi yoxdur, deyir pis günü görməsən, yaxşı günü qədrini bilməzsən. Bu da var. Yaxşı demişkən. Ansambl təşəkkür edirəm sizə. Alqışlayırıq. Alqışlayırıq ürəkdən. Çox sağ olun. Rasim, Şüvələn İnstrumental Ansamblına təşəkkürlər. İlkin, mən bilirəm ki sən çox baməzə insansan. Baxmayaraq ki, ciddiliyin də var. Amma hərdən səndən elə sözlər eşidirik ki, haqqında da. O, bizdə gülüşə səbəb olmaya bilməz. Həm də idmançı olur. Həm də idmançıdır, həm də. Yəni ki, bu hər tərəfli insandır. Sənin həm də şeir yazır. Amma mən keçən verişimizdə nə qədər andaman elədim ki, heç olmasa bir bənddir. Demədi. Bəlkə indi deyək. Yeni mövsündə. Əkbər bəy, Nasibər xanım. Deməli, bizim dahi Nüsrət Kəsən müəllinin evladı əyləşib. Rəşad. Amma o razılıq verdi də. O razılıq verdisə də, mən elə bildim ki, elə Nüsrət Kəsən müəllinin ruhu bizim yanımızdadır. Ona görə mən cürət eləyib o. Bəs bugün. Allah Rəşadə cansa. Bugün, valla. Bir bənd xayiş edirik. Mən özüm icazə verim. Nədən yazırsınız? Şəxsən mən icazə verim. Baxıram da birdən nə gəldi. Səhv eləmirəmsə, Instagram səhvəmdə yerləşdiriblər daha doğrusu. Mənim dəyəri dostum Xəzər Süleymanını salamlayıram. Onun bir şeir yazmışdım, yəni açıqlamasını verim. Elə evdə oturduğum yerdə birdən beynimə gəldi. O şeiri yazdım və göndərdim ki, Xəzər axı maşallah bugün günümüzün, yəni müasirimizin çox gözəl bədii qiraət ustasıdır artıq deyərdim. Şeirin tələffüzünü deyilməsini çox sevirəm. Göndərdim ki, qardaş, bu nətərdir, yəni bu şeir demək olar buna. Bu da elə yazdı ki, hə, qəşəng, sağ ol, əla. Elə də qaldı. Günləri bir günü gördüm ki, buna bir qəşəng klip çəkib. Bir yaxşı səsləndirib. Sürpriz buna deyərlər. Hə, doğrudan mənim üçün böyük bir sürpriz oldu və ondan sonra baxdım ki, bu necə şeiri tələffüz edib deyibsə, akaz vasitə şeir yazmışam, yaxşıdır. Sən demə. İndi sən söhbətin məcrasını o yerə gətirdin, çıxartdın ki, ilkin biz Vedişə Xəzər Süleymanını dəvət etməliyik ki, sən şeirindisin. Nə olar ki, inşallah bir dəfə sağ olun. İndi şeir deməyəcəksən bizə. Mən valla elə yaxşı demək qabiliyyətim yox. Yox, nə bilirsən onu de. Bu yaxşı yazır, yazır bu. Çox xayiş edir, bir bəndə heç olmasa. Ay, sağ ol. Xanımın xayiş etməyi, xanımın xayiş etməyi başqa. Cəbiş müəllim də deyirdi, cəbiş müəllim. Sındıra bilmədin, sındırıram. Gördün necə sındırıram.
indi demez. Düşünme ki unutmuşam ya da salmıram seni. İnsan hiç unutar mı ona sevgi vereni? Yok. Unutmaz sadece gurur güç gelir ona. Sevgisi ezer kalbin, tüpürer gururuna. Değer sevirem onu, koy o hiç. Değer sevirem onu, koy beni hiç sevmesin. Değer sevirem onu, koy hiç beni saymasın. Ben ondan doyanmadım, koy o puldan doymasın. Bu kalp benim kalbimdi. Ben sevginin kuluyam. Hissim odlu, alovlu, mehabbetle doluyam. Sevgisi olanları, sevgisi olmayanlar benim için zavallıdır. O kes yaşamır her gün, özü özünü aldadır. Ben sevgi esiriyem, değişmerem yolumu. Sevirem ailemi, bir de deşer ol. Teşekkür. Hele neşesi. Hele inatkarlık edirdin ilk. Bir neşe güzel alındı. Bir neşe bendi benim heyecandan yadımdan çıktı. Güzeldi ilk. Ha. Biraz diye bilmirəm. Şairler deyir çox vaxt yazdığı şeyleri yadlarında saxlamaya bilərlər. Bu təbii bir haldır. Bizim çox sevilən sənətkarımız, Azərbaycanımızın əməkdar artisti Təyyar Bayramov İlkinlə bağlı bir əhvalatı danışacaq. Çətin ki biz bunu İlkinin öz dilindən eşidə bilərdik. Amma çox gözəl şəkildə Təyyar bunu nəql edib. Gəlin dinləyək. Təyyarda da söz qalmır. İlkin maraqlı insandı, belə deyim. Maşallah, anekdotları çoxdu. Hüzur yerinə getmişdik. İlkin hansı adamın ki anasının hüzününə getmişdi, adamın özünün bəs qədər yaşı vardı. Dediğim 66 yaşı vardı. İlkin mağarda da xanımın şəkilini vurmurlar da bizdə bu adətənə uyğun olaraq. İlkin oturan kimi buna dedi ki, müraciət elədi, dedi, anasını soruşur da. Yəni dedi ki, cavan idi. Deyəndə mən gördüm artıq bunda o yaranır da, belə deyim anekdot. Təbii ki, özü də təbii ki, bilərəkdən demədi. Bu da gülümsədi, dedi ki, yox, hayır ki, mənim özümün 66 yaşım var, anamın 86 yaşı var idi. 86 deyəndə ilkin dedi, 86 ay maşallah deyəndə da təbii ki, də burada gülməmək mümkün deyil. Mənim ilkin qardaşım da yəni, çox maraqlı insandır. Təyyar, çox sağ ol əzizim, minnətdaram bunu söylədiyinə görə, amma bizim elimizdə analar haqqında hansısa bir fikrə gələndə deyirlər ki, analar heç vaxt müzakirə olunmur və bir də söyləyirlər ki, ananın nə cavanı, nə qocası, ananın yaşı olmur. Ona görə mən sənin o sözündə qəbahət görmürəm. Bir də o yaz məclislərində insanın özündən asılı olmur. Bəzən görürsən, şeytan insanı yolundan çıxardır, o nəsə yadına düşür. Belə məqamlar da yaşanır. Allah bütün analara, Allah bütün analara doğrudan, yəni bunu ürəkdən arz edirəm. Bütün analara Allah elə bir 80 il, 85 il ömür versin. Və onların dünyadan köçməsi də mənə elə gəlir ki, o 80-85 ildə o qədər bizi acıtmaz, o qədər bizi yandırır. Anadır təbii ki, söhbəti yox. Amma əlbəttə ki, cavan dünyasını dəyişmiş analar hər zaman sarsıdır insanı, hər zaman üzür insanı. O dəyərli insandakı hansı ki mərasimlə getmişdi. Doğrudan yəni mən belə özümdən asılı olum əraqdan. Yəni dedim ki, yaşayıb da. Artıq 86 yaşayıb artıq. Maşallahlar olsun ki, yəni yaşayıb bu adına. Can sağlığı arzulayırıq var olan analarımıza, dünyasını dəyişənlərə Allahdan rəhmət edirik. İnstagram dostlarımız bizim gündən günə aşağıda xət, ATV rəsmi səhifəmizə sizlərlə bağlı, sizlə bağlı suallar ünvanlayıblar. Hər birinizə bir sual ünvanlayıblar. Xahiş edəcəm, qısa olaraq cavablandırasınız. Mətanət xanım, deməli Zəminə xanım soruşur ki, qız atası serial... Aa, gör nə yazıb. Qız atası serialında... Qızları ilə davrandığı kimi gəlinləri ilə də belə davranarmı? Qoy gəlin gəlsin, görərik. Yəni çətin. Çətin. Konkret sözü. Dedi, dedi. Baxa qələ. Dedi. Vüqar, çox maraqlı bir sualdır. Fuad Rəcəb yazıb ki, meyxanada elə bir məqam yaşanıbmı ki, Vüqar bəyi bağlayan olsun?
Mən belə təxribatçı sualları. Cavab çıxmayacaq. Eşidiniz Fuad, təbii ki, təbii ki elə bir məqam olur ki, bəlkə heç təcrübəsi olmayan cavan bir uşaq elə bir söz deyə bilər ki, söhbət ondan getmir ki, sən bağlandın, yəni sustun. Söhbət ondan getmir ki, onun sözünün ağırlığı, çəkiliyi artıq o qədər güclüdür ki, o anda ona cavab vermək istəmirsən. Verməmək daha uyğundur. Vüqara eləmələ oğul bağlaya bilməz. Aha, sözə görə sadəcə olaraq cibə girmir. Bəli, belə deyə bilərik. İlkin, sən üçün yazıblar, borç istəyəndə verir. Borç? Bəli, borç istəyəndə verir. Çox vermişəm. Çox vermişəm. Əsas onda dala qayıdıb, yoxsa yox? Yox, qayıtmayıb, ona görə də indi vermirəm. Aha, İndi yəni gələn olanda deyirəm, ala, bax, da ki, bir müəyyən bir məbləğə halal edirəm. Çıxıq, amma borç istəyəndə. Bəh-bəh, gözəlimiz Nasbəri xanımı hər zaman uzun saçlarda gördük. Öz saçları da yoxsa şinyondan istifadə edir. Of ya! Bir vaxtlar Zeynəb xanım üçün bu sualı deyirlər hər zaman. Çox sağ olun, sualınıza görə əziyyət çəkmişsiniz. Çox sağ olun. Nasbəri xanımın haradasa 15 yaşı olub, mən bacım danışır, hiç mən dünyaya gəlməmişdim. Deyir, Sumqayıtda bir toy məclisi olub xanımların. Dedilər ki, gözəl bir qız oxuyur. Deyir, mənim də uşaq idim, anam tutub əlindən gəlib, deyir, çadır toyları idi. Deyir, içəri girdim, dedilər ki, Nasbəridir. Saçlar, bax, burdan, qapqara. Deyir, o qədər gözəl bir xanım idi. Bəli, bəli. Yəni, elə öz saçlarıdır. Bəli, şəkli şübhəniz olmasın, Kübra xanım. Proqramımız Birqaç Aylarının sponsorluğu ilə təqdim olundum. Proqramımız sona çatır. Valla, mən bilmirəm, vaxt haradan gəldi, haradan necə keçdi. Birqaç Aylarına bir daha təşəkkürümüzü, minnətdarlığımızı bildiririk. İstədiyiniz meyvələrin də dadını Birqaç Aylarından dada bilərsiniz. Təşəkkürlər. Proqramımız sona çatır. Şüvələn instrumental ansambluna, Rasim Rafiqoğluna, ətrafında cəm olan musiqiçilərimizə. Nasbəri xanım, sizə çox-çox təşəkkür edirəm. Şərəf verdiniz gəlişinizlə. Vüqar, sizə. Mətanət xanım, əzizim, sizə təşəkkür edirəm. Bugün axşam saat 9 tamamda Qız Atası serialına mütləq baxın. Zövq alacaqsınız, ürəkdən güləcəksiniz. İlkin, sənə də təşəkkür edirəm. Texniki heyətə təşəkkür edirəm və ilk mövzumuz uğurlu olsun, baxımlı olsun və mən əminəm ki, əgər proqramımıza belə başladıqsa, ardı da elə baxımlı olacaq. Bugünlük bu qədər və proqramımızın sonunda sevilən sənətkarımız Nasbəri xanım Dostəliyeva ifasını səsləndirir və biz sizlə gələn şənbəyə qədər sağolaşırıq. Saat 12 tamamda şənbə günü görüşmək ümidi ilə. Hələlik.